Keyfiyyətli və etibarlı bir ütü axtarırsansa, Brown C70-66'ya şans verməlisən. Eloxal 3D altlığı cızıqlara və mexaniki zədələrə davamlı olması ilə yanaşı, eyni zamanda bütün növ parçaların üzərində rahat sürüşür. Bu altlıq ilə metal düymələri və ya dekorativ işləmələri olan istənilən paltarları asanlıqla ütüləyə biləcəksən. Ütünün gücü 2600 wattdır. Bu gücü ilə ütü 35 saniyədə qızır. Bu buxar parçanın daxilinə nüfuz edərək çətin qırışları asanlıqla açacaq.